Rusiya ordusu bir gecədə Ukrayna silahlı qüvvələrinin 18 pilotsuz uçuş aparatını məhv etdiyini açıqlayıb. Məlumata görə 3 regiona dron hücumu edilib. Bildirilib ki, dronlardan 11-i Kursk vilayəti, 5-i Belqrad vilayəti, 2-si isə Voronej vilayəti üzərində məhv edilib. Belqrad vilayətinin qubernatoru Ukrayna silahlı qüvvələrinin bir gündə vilayət ərazisini 40 dəfə atəşə tutduğunu deyib. Nəticədə 7 sakin xəsarət alıb.